Görülməmiş hadisə. Valideynləri indiyədək könülün yaşından xəbərsizdir. Neçə yaşı var qızınızın? Mən də vallı yerini nəsə bilmirəm. Ay aman. Qızın neçə yaşı var? Təəccüblənən Afət Rahil qızı hansı addımı attı? Fevralın 22-sində anadan olmuşsan, yadında qalsın. Yaşından bir xəbər könülə, komandamızın çıxış yolu. Könülün adını eşidən qaynana əsəblərini cilovlaya bilmədi. Elə bil sinə var bağlayıb kürəyimə qardaşımın qızı. Bugün 12:45-də.